Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Aktrisa Pərvin Abiyevadan xəbər var. İqaz xəbər verir ki, aktrisa sosial media hesabında yeni fotolarını paylaşıb. Onun qısa ətəkli geyimi və ümumi görünüşü izləyicilər tərəfindən çox bəyənilərək xoş rəylər alıb. Həmin fotoları təqdim edirik. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.